baş xanalara uyğun ədədləri yazın. 3-cü sınaqmaya baxırıq. 6 santimetr 60 millimetrə bərabər. Çünki 1 santdə 10 millimetr varsa, 6 santdə də 60 millimetr var və plus bu 2 millimetri də gərim bura. Burada oldu 62 millimetr. Oradan yazmıram ki, orada daha səliqəli görünməyəcək. Yəni başa düşün ki, hansına aiddir. 1/4 metr nəcis santimetrdir? 1 metrdə əgər 100 santimetr varsa, 1/4-ü vururam gözəki, tapım ki, e, yəni bu 1/4 e, metr neçə santimetr. Yəni ki 100-ü bölürəm 4-ə deməkdir də bu. Bu da oldu, 25. 25 santimetrdir deməli. 4 gün neçə saat da bərabərdir? Bir gündə 24 saat varsa, 4 gündə də yəni 4-ə vururam həmin o yazılan o ədədin ədədə vururam. 96. Deməli 96 saatdır. Daha sonra 2 həftə neçə gündür? 1 həftə 7 gündürsə, 2 həftədə 14 gündür. Daha sonra 5212 metr neçə neçə kilometrə bərabərdir? 1 kilometrdə uşaqlar vahidlərini yaxşı bilmək lazımdır. Bunları əzbərləyin ki, belə çalışmaları yaza biləsiniz. 1 kilometrdə 1000 metr var. 5 e, kilometrdə də demə 5000 e, metrdə deməli 5 kilometrdir. Aydındımı? Və bu həmin 212-ni də yaddan çıxartmayın. Yəni bura yaz 5 kilometr, 212 də metrimizdir. Aydındımı? Daha sonra e, 84 santimetr neçə metrdir? 1 metrdə 100 santim var. 804 santim də deməli 8 metr olar və 4 santimetr olar. 6 il neçə aydır? 1 ildə əgər 12 ay varsa, 12-ni vuraram 6-ya. Aydın olar ki, 6 ildə də 72 ay var. Çünki 12-ni 6-ya vuranda 72 tapdım. 5 səqi neçə saniyədir? 1 dəqiqədə əgər 60 saniyə varsa, 1 dəqiqədə 1 dəqiqə bərabərdir də 60 saniyə. 5 dəqiqədə yenə 60-ı vuran 5. -ə. Deməli 300 saniyə. 5 dəqiqə 300 saniyə var. E, daha sonra daha sonra bu hissə gəlir. Daxrıncıdır. 3 ton 90 kq kg, nəçə kiloqramdır? 1 tonda var 1000 kq. 3 sonda da deməli 3000 var. 3000 kq. Və plus bax bunu da yaddan çıxarmayın, yenə deyirəm. Deməli nə qədərdir? 90-ı gələm 300-sini, 3090 kiloqram, 7 litr 230 ml. 1 litrdə var 1000 ml. Deməli 7 litrdə deyəndə 7000 ml və plus 230, 7230 ml olacaq. 1/6 saat neçə dəqiqədir? 1 saatda 60 dəqiqə varsa, 1/6-nı da, -da vuraram 60-a. Deməli 10 dəqiqə. 10 dəqiqə burdan daha sonra və sonda axırda nə yazılıb? 4 il neçə həftədir? Bax, 1 ildə uşaqlar. 1 ildə 12 ay var. Bu 12 aydan da hər ayda da 4 həftəmiz var. Aydındımı? Hər ayda 4 həftəmiz var. 12-ni vururam 4-ə. 48. Deməli, 1 ildə hə, 1 ildə 48 həftəmiz var ə daha ə, daha sonra ə, Bəs yaxşı, 1 ilə 48 həftəmiz varsa, əgər ə, bu 1 ilə aiddir. 1 ilə 48 həftəmiz var. Bunu tapdıq. 4 ildə neçə həftəmiz var? Deməli, bunu da bayaqçı qayda ilə 48-i vururam 4-ə. 2 yazırıq, 3 yadda. 4 4 16. 16-nın üstünə 16, 3 19 192 deməli 4 ildə 192 həftə var uşaqlar